Uşaqlar, bugün biz danışacağıq məhlul məsələlərindən. Bax, tutaq belə bir sual verilir. 4 ton 75 faizli spirtə neçə ton su əlavə etmək lazımdır ki, 60 faizli spirt məhlulu alınsın? Siz əvvəlcə spirt məhlulun nə olduğunu bilməlisiniz. Spirt məhlulu nə deməkdir? Məhlul ilə suyun qarışıq olan spirt deyilir. O bildiyiniz araq. Vodka, araq. Spirt ilə suyun qarışıqı nə adlanır burada? Araq adlanır. Biz də burada riyazi dillə nə deyirik? Spirtli məhlul. Aydın oldu. Deməli, məhlul nədən ibarətdir? Məhlul. Spirt və suyun qarışığından. Spirt. Bəli. Bir də su. Məhlulun tərkibi. Məhlul yəni qarışıq demək. Ya məhlul duz məhlulu ola bilər. Ondan sonra şəkər məhlulu. Şəkər yəni pesoxla, bildiyiniz pesoxla suyun qarışığı şəkər məhlulu adlanır. Ya məhlullar çoxdur. İmini duz məhlulu yoxdur. Ya spirt məhlulu yoxdur. Demək, məhlullar hansılar? Spirt məhlulu deyəndə spirtlə suyun qarışığıdır. Duz məhlulu deyirəmsə, duzla suyun qarışığıdır. Şəkər məhlulu deyirəmsə, şəkərlə suyun, yəni pesox deyirlər də. Şəkərlə suyun nədir? Qarışığıdır. Aydın oldu? Yəni, üç cür belə məhlul anlaşa bilirik biz. Yəni, bizim qarşımıza düşən məsələlər bu məhlulların bağlıdır. Hamısı eyni tiplə həll olunur. Nəsə, deməli, nədir? 4 ton 75 faizi spirt məhlulu. Bunun başa düşmək lazım. 4 ton 75 faizi spirt məhlulu o demək ki, adicə spirt alırsınız, perex alırsınız. Yazır ki, 4 faizdir. 4 faiz birisi nə deməkdir? Yəni 4 faizi o məhlulun. 4 faiz nədir? Perexin 4 faizi nəsə spirtdir. Aydın oldu. Yəni oradakı faiz nəyi göstərir? Spirti. Tərkibindəki spirtin nəyidir? Miqdarını göstərir. Deməli sən birinci nə edirsən? Bu 4 ton 75 faizini taparaq spirti tapmağa çalışacaqsan. Məhlulun bilirik 4 tondur. 4 tonluq məhlulun tonu T hərfindən yazanı bəs edir qısa olaraq. 4 ton məhlulun görək neçə tonu spirtdir? Ona görə biz spirtin neçə faizini tapmalıyıq? 75, 4'ün, yəni 4 tonun 75 faizini tapmalıyıq. Bir kənarda. Burada tapaq. 4'ü vururuq. 75 faizə. Bölürük neçəyə? 100'ə. 100 faizə. Option burada iqtisad gedirlər hamısı. Burada qalır 3, burada qalır 4. 4'dən iqtisad gedir, qalır 3. Düzdür mü? Yəni 3 ton. Demək 4 ton məhlulun 3 ton nədir? Spirtdir. 4'dən 3 çıxanı nə qalır? 1. 1 ton nəymiş? Su imiş. Bəli, 1 ton sudur. Belə, deyir ki, spirtdən neçə ton su əlavə etmək lazımdır ki, 60 faizi spirt məhlulu alınsın. Demək, sən su əlavə elədiyin üçün spirtin faizi aşağı düşür. Ücəsə, sən su da vafq edirsən da, artırırsan. Demək, orada spirt nə edir? Az yer təşkil edir. Nəsə, biz... Bəli, məhlul artır. Bilmirik neçə ton su əlavə edir. Yazıram ki, x ton su əlavə elədik. X ton su əlavə etdik. Aydındır. Onda yeni bir məhlul alınır. Yazıram yeni məhlul. Yeni. Məhlul. Spirt. Bir də nə? Yenə su. Uşaqlar, əvvəl məhlulumuz 4 ton idi. Biz də buna 2 tonu su döydük axı. Deməli, nəyi nədir? Həcmi artdı. Oldu 4 plus 2. 4 plus x, yəni qısa yazdım, heç lazım deyil. Amma sən buna su döyməmsən, spirt döyməmsən ki. Demək, spirt nəyə edəcək? Artmayacaq, dəyişməyəcək. Biz buna nə su tökmüşük, su da vafq eləmişik. Düzdür mü? Başa düşürsünüz yəni fikrimi. Yəni spirt sabit qalır. Spirt əvvəl 3 ton idi, yenə 3 ton olaraq qalır. Amma su dəyişir. Su dəyişir. Su əvvəl 1 idi, sonra oldu 1 plus x. Amma bizə faiz qatılığını araşdıranda bizə lazımdır bu iki hissə. Məhlulla spirt arası. Deyir, yeni alınan məhlul neçə faiz olsun? 60 faiz spirt məhlul olsun. Yəni, yeni alınan məhlulun 60 faiz nə olsun? Spirt olsun. Bu, faiz qatılığı deyil. 60 faizli deyil, belə deyil, neçə faizli məhlul qatılığı alınan? Neçə belə suallar verir. Yəni, burada 60 faiz spirt məhlulu deyirsə, demək, 60 faiz nəyə işarə edir? Spirtə. Demək, 60 faizimiz burada nəyə göstərir? Spirti. 60 faizi buraya yazıraq. Bəli. Məhlulu da yenə götürürsünüz 100 faiz. Məhlul həmişə 100 faizdir. 100 faiz. Heç də buradan sonra çarpaz vurursunuz, başlayırsınız həlləməyə. Burada yazıram uşaqlar. Deməli, 4 plus 2, 4, bura vurulan 60 məxrəzə düşürlər. Düzdür mü? 3 vurulsun 100 faiz, bölünsün 60 faiz. Burada iqtisad gedir, 3 ilə 60 iqtisad gedir, faizə gedir onun üstündə. Qalır burada 20. 100 ilə 20 iqtisad gedir. 1, 5. 4 plus x bərabər 5 isə
X'e beraberdi. 5'ten 4 çarpan kadar 1 ton. 1 tona elava eleme lazımdı su. Niye? Çünkü o X'de neye şerlemiştik? Elava olunacak suyu. Demek 1 ton buna su elava eleme lazımdı. Bəli. Bax uşaqlar, bu yol, bak bu yol, yazdığım yol, hamısı üçün keçərlidir. Nə verilir, verilsin istəyir, duz əlavə olunsun istəyir, su əlavə olunsun, nə deyir, desin də fərq eləmir. Bu yol var, ha, bu bildiyiniz yol. Ya bu yolu başa düşsəyiz, hamısı üçün keçərlidir. Amma bu sırf spirt məhlulu olsun istəyir, duz məhlulu olsun istəyir, şəkər məhlulu olsun. Su əlavə olunursa, su əlavə olunursa və ya su buxarlandırılırsa, onun daha rahat qaydası var. Amma məhlula su ilə təsir eləməlisiniz. Bərk cisimlə yox. Yəni spirtlə yox. Bərk cisim deyirəm. Sudan qeyrisi ilə təsir eləmək olmaz. Yəni başqa davafqala edirsə, duz əlavə edirsinizsə, su əlavə edirsinizsə, indi yazacağım üsul işə keçmir. Sırf havaq işə keçir. Sən məhlula ya su əlavə edirsən, ya su buxarlandırırsan. Onda işə keçir. İndi qulaq asın. Hə, indi tutaq ki, belə, başqa üsula yazırım. Deyək, 4 ton 75% spirt məhlulu. Bax, bura yazıram məhlul, bax bura, məhlul. Bir də bizə lazımdır spirt, yazıram spirt. Məhlulumuz neçə tondur? 4 ton. Neçə faiz spirt? 75%. Yazıq, qalan yazsın 75% spirt. Deyək, neçə ton su əlavə etsək? Tutaq biz dedik ki, x ton su əlavə olundu. Ona məhlulumuz artdı da, oldu nə? 4 üstəgələ x, növbəti etapda. 4 üstəgələ x oldu. Sən x ton su əlavə eləmirsən. Deyir, neçə ton su əlavə etsək deyir, yeni ama məhlul nə olsun? 60% spirt məhlul olansın. Yəni bu 60% nəyə göstərir? Spirtdir. 60% bunun qarşısından yazırsınız. İndi qalır burada asılılığı təyin eləməlisiniz. Fikir verin uşaqlar. Məhlulun həcmi nədir? Artdı. Artdı. Bəli. Spirt məhlulu nədir? Azaldı. Həqiqətən də sinifdəki şagirdlərin sayı artdıqca sinifdə fərd olaraq bir dənə şagird o sinifin az faizini təşkil edir. Bəli, bir var ki sinifdə 10 şagird olar. 10 şagird varsa o bir dənə şagird onun neçə faizi olur? 10 faizi. Bir var ki 100 şagird var. 100 şagird varsa bir dənə şagird fərd olaraq 11 faizini təşkil edir. Yəni bu da elə azalır. Bir artı bir azalırsa dedik ki nədir? Tərsdir. Tərs isə nətə vururuq? Qarşı-qarşıya. Və salam, 4 plus 2 vurulsun 60, bərabərdir, 4 vurulsun 75. Ondan sonra bildiyiniz ixtisar əməliyyatıdır da. 60 ilə 75-i ixtisar apararsa burada ilə. 15 ixtisar apararsa burada qalacaq 4, burada qalacaq 15. 4-də də 5 qalır, üzr istəyir, 5. 4-də də ixtisar gedir, 4 plus x bərabər 5-ə, x-ə bərabər olur 1-ə. Yəni 1 ton su əlavə elmə lazımdır. Yenə deyirəm, bax bu tənasub üsulu, bu asılıq və sırf ya su əlavə eləyəndə ya da su buxarlandıranda işə keçir. Qalan hallarda işə keçmir. Desə ki, buna neçə ton spirt məhlulu əlavə eləmək lazım deyirsə, onda bundan alınmayacaq. Bəli, o şeyi unudun artıq. Daha mən dəfələrlə vurguladım, qalan sizdir. Hə, deməli uşaqlar. 24 ton 15% spirtə neçə ton su buxarlandırma lazım? Spirtə yox, spirtdən. Buranı diqqət eləməmişik, spirtdən. Spirtdən neçə ton su buxarlandırmaq lazımdır ki, 40% nə alınsın? Spirt məhlulu alınsın. Bayaq su əlavə olunurdu. İndi isə su buxarlandırır, qaynadırıq da. Bəli. Yazırıq həlli. Şu an birinci bu 24 tonun 15%-ni tapaq. Görək neçə faizi bunun spirtdir. Deməli, yazıq spirt bərabərdir. Hələ spirt tapaq, spirt bərabərdir. Spirt bu 24 tonun 15%-dir. 24 vurulsun 15%, bölünsün neçə? 100%. Neçə edir? 3.6 edir mi? Daha inandım. 3.6 nə? Ton, spirt. İndi yazırıq bayaqçı kimi. Məhlul, spirt, su. Məhlul, spirt, bir də nə? Su. Məhlumumuz neçə ton idi? 24 ton. Spirt nə qədər tapdıq? 3.6 ton. Su da bunların fərqi olacaq da. 24-dən 3.6 çıxan nə qalır? Deməli, 4.
20 tam 14. Bu zaman lazım değil, neyse tapdıq. Deyir neçə ton su parlandırma lazım ki 40% spirt məhlulansın. Şu bilmirik. Yazırıq x ton su parlandırma lazımdır. Yazıram x ton su buxarlanmalıdır. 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 Düz yazdım mı? Nəsə. Bəli, buxarlandıranda yoldaşınız deyir neyiniri çıxırıq. Bunu buradan yazırım. Aşağıdan yerim çatmır. Yazıram yeni məhlul. Başka bir məhlul alınır da. Bəli, spirt. Bir dənə su. Əvvəlki məhlulumuz 24 ton idi. Bəli, qalacaq 24 çıxılsın x. Biz buradan spirt buxarlandırmamışıq ki, su buxarlandırmışıq. Spirt özü üçün bəli, qalıb yerində. 3.6. Su da buxarlandırılmışı olacaq 20.4 çıxılsın x. Yenə də bu bizə lazım deyil. Prost bunu artıq yazırıq. Sadəcə sizə başa salmaqdan ötürü yazıram onu. Bizə əsas bab bu ikisi lazımdır. Yeni alınan məhlul neçə faiz olsun deyir? 40% olsun. Spirtdən yerdə sorur. 100% məhlulun deməli 40% nədir? Spirt. Birinci hissəyə ədədlər yazırsınız, real qiymətləri. İkinci panelə, yəni hissəyə faizlər yazırsınız. Burada da yenə çarpaz vurursunuz. Başlayırsınız həll etməyə. 24 çıxsın 200 bərabər. Bu 40 düşür məxrəcə. Bundan vurulan məxrəcə düşür da. 3.16-ı 100-ə vuran edəcək 360. Tez yazdım. Bölünsün 40. Neçə eləyir? 9. Ay sağ ol. Deməli x-i tapmaq 24-dən 9 çıxan neçə qalacaq? 15. Deməli 15 ton su buxarlandırılmalıdır ki belə alınsın. Oldu uşaqlar. Yenə deyirəm bunun o bayaq yazdığım ikinci asan yolu da var. Bunu başa düşdünüzsə keçək o asan yola. Asan yolu çox rahatdır. Hə. Baxın. Deməli 24 ton 15% deyirik. Yazırıq məhlul bir də spirt. Qulasın. Məhlul spirt. 24 ton məhluldur. Bu neçə faiz spirtdir? 15%. Deyir, neçə ton su buxarlandırma lazımdır? Yazdıq x bilmirik. Oldu 24 çıxılsa nə? X. 40%. 40% nə alınsın deyir? Spirt. Məhlul azaldı. 24-də 24 çıxsa x-ə düşdü. Bəli, azaldı. Azaldı. Bu nə edir? Gördünüz, faiz artdı. Onu sizə həmişə elə verəcək. Əgər 15-dən 40-a yox, 10-a zəhət düşsəydi, deməli o məsələ var, səhvdir. Sizi bir şey yoxdur. O məsələ səhvdir artıq. Heç vaxt 15-dən kiçik verə bilməz. Böyük verməli adamca. Deməli bu da tərs asılıdır deyə qabaq-qabaq yenirik, vururuq. 24 çıxsın 200. 24 yaxşı yazmalı. Çıxsın 200, vurulsun 40, bərabərdir. 24 vurulsun 15. Bundan sonra bildiyiniz hesablamadılar uşaqlar. Burada iqtisad gedir. 8-ə iqtisad gedir. Burada qalır 5. Burada qalır neçə? 3. Bəli. 45, 24 çıxsın x bərabərdir. 9-a x-ə qalacaq 15. Bəs salam. Görürüz, eyni cavabdır. Sadəcə burada vaxtı irəli düşürük. İş orasında ki, bu üsulda bir dənə su buxarlandırmaq və ya su əlavə etmək üçün keçərlidir. Başqası üçün keçərli deyil. Hə. Deməli uşaqlar, deyir ki, burada 20 kilogram 25% duz məhluluna neçə kilogram duz əlavə etmək lazımdır ki? Duz əlavə edirik. Bayaq nə əlavə edirdik? Su. Ucu bərk cisim əlavə olunur. Duz əlavə etmək lazımdır ki, 40%-li duz məhlulu alınsın. Duz məhlulu alınsın və s. Deməli, bayaq yenə deyirəm, su əlavə edirdik, su buxarlandırırıq. Amma indi duz əlavə edirik. Deməli, nə edirik? Birinci, bu 20 kilogram 25% duz məhlulu edirsə, deməli, 20 kilogram 25% nədir? Duzdur. Məhlulun yəni 25% duzdur. Biz duzu tapaq birinci. Duz bərabərdir. 20 vurulsun. 25% bölünsün. 100%. 5-i 20. Bəli, 5 kilogram. Bu oldu kilogram. 5 kilogram nə oldu? Duz. Bayaqki kimi yazırıq. Məhlul spirt su yazırdı. Bayaq. İndi duz su yazacaq. Məhlul. Çünki bu duz məhlulu duzda və sudan ibarət. Duzda uşaqlar suyun dibində çökür deyən. Bir stəkanın içində duz tökürsən, sonra su. O duz bərk cisim olduğu üçün suyun dibində çökür deyənir. Başa düşdünüz? O cür sayılır duz məhlulu. Bəli. Yazırıq. Məhlul. Duz. Bir də nə? Su. Məhlulumuz nə qədər idi? 20 kilogram. Duz nə tapdıq?
5 kilogram. Su da olacaq, bunların fərqi də. 20-dən 5 tane 15 litr yazır. 1 litrimizdə 1 kilogram deyil. Prostudur ki, suyu litr ölçürlər, kilogram ölçmürlər. Kilogram yaza bilərsən, yəni problem yoxdur da. 15 litr. Neçə kilogram duz əlavə etmək lazımdır? Bilmirik. Yazırıq x kilogram duz əlavə edək. X kilogram duz əlavə edək. Deməli, məhlul əvvəl, yeni məhlul, buradan yazıram. Yeni məhlul. Görünür bura. Duz. Bir de su. Yeni, əvvəlki məhlulumuz nə qədər idi? 20. X kilogramı duz əlavə elədik. Oldu, artdı da. Oldu nə? 20 plus X. Oldu. Duz nə qədər idi? 5. Bayaq su əlavə elədiyimiz üçün və ya su buxarladığımız üçün spirtə təsir eləmirdi və ya duza təsir eləmirdi. Amma indi biz duz əlavə edirik. 5 kilogram duz var. Sən onun üzərində X kilogramı duz tökürsən. Oldu nə? 500-də gələr X. Su sabit qalır amma. Su əlavə eləməmsən axı. Suyun nə günahı var? 15 litre su qalır. Vəssalam. Məhlulu həmişə 100% götürürük. 40% nə alınsın deyir duz məhlulu. Bəli, bu 40% nəyə göstərir? Yeni alınacaq məhlulu nə idi? Məhlulun tərkibindəki duzdur. Aydındır. 40% də duzdur. Beşin, çarpaz vurub həll edirsiniz. Burada 2 dənə x var. Nəsə, 20 plus x vurulsun 40. Daha faizə yazdırmış olar. Onsa faizə x-ə gedəcək. Vurulsun 40. Bərabərdir. 5 plus 2 vurulsun nə? 100. Burada 7,15 deyil, nəsə deyil. Deməli, ixtisar gedir. 0-an 1 deyil, bu 0-an 1 ixtisar gedir. Nəsə vurub açar da bilərik. 80 üstə gələk. 4x bərabərdir. Bura 2 x aparaq bunlardır. Nəsə, 50 üstə gələk. 12. Mənfi 6x bərabərdir. Mənfi 30-a. İkisi də bərabər olacaq nəsə? 5 kilogram. 5 kilogram nə? Duz. 5 kilogram duz əlavə edəmək lazım deməli. Görünür mü? Əla. 5 kilogram şuala duz əlavə olunmalıdır. Başa düşdünüz. Bunun buxarlandırma söhbəti, duzu buxarlanan şey deyil. Desə ki, duz məhluluna neçə kilogram duz götürmək lazımdır? Duz götürmək lazım deyirsə, çıxaq olacaqdır. Yəni, plusun əvəzində nəyə yazacaqdınız? Çıxaq. Əlavə edirsənsə, 20 üstə gedir, 5 plus 2 yazarsan. Desə ki, neçə kilogram duz götürmək lazım deyirsə, çıxaq yazacaqsınız. Yəni, onun əksini yazacaqsınız. Burada yəni, qeyri bir şey yoxdur. Yəni, ona aid bir də bir sual izahı yazmıram. Aydındır. Deməli, belə bir sual uşaqlar. 20 qram 30% duz məhlulu ilə 30 qram 20% duz məhlulunu bir qaba töküb qarışdırsa, neçə faiz duz məhlulu alınır? Görürük ki, burada bir-birindən fərqli 2 dənə məhlul var. Biri 20 qram 30% idi, biri isə 30 qram 20% idi. Əgər 2 məhlulu bir qaba töküb qarışdırırlarsa, onu belə bir rahat üsuldan istifadə edə bilərsiniz. M1 vurulsun P1, üstə gələk. M2 vurulsun P2 bölünsün M1 plus M2 bərabər. M1, M2 bu məhlulların kütlələrdir. Nə idi? Kütlələri. P-lər də faizlərdir. Faiz göstəricisi. Yəni, tərkibindəki olan duzun faiz göstəricisi. M1 birinci məhlulun kütləsidir. 20 vurulsun. P1 də 10 faizidir. 30. Faiz yazmaq ehtiyac yoxdur. Üstə gələk. M2 faiz lap yaz. Faiz. M2, ikinci məhlulun çəkisi, 30 qram. P2-də 10%, 20%. Bölünsün, M1 plus M2. Bu kütlələrin cəmi. Birinci məhlulun kütləsi ilə ikinci məhlulun kütləsinin cəmi, 30. Bərabərdir. Bu edir 600, bu da edir 600%. Toplayan edir 1200%. Bölünsün, 50. İxtisar gedir uşaqlar, 24% edir. Bu, onun düstur şəklində həlli. Riyazi üsulunun həllini araşdırırsınızsa, istəyirsinizsə, ona da baxa bilərik. Yaxşı, uşaqlar istəmədiyi üçün izah vermirəm. Sağ olun.